Dünyada Qafqaz bölgəsinə xüsusi diqqət var və regionda sabitliyin bərqərar olması vacib məsələlərdən biridir. Azərbaycan bu baxımdan mühüm rol oynayır. Politoloq Elman Nəsirov belə deyir. Onun fikrincə, rəsmi Bakının siyasətinin əsas mahiyyəti Qafqazın sülh regionuna çevrilməsidir. Amma təəssüf ki, Ermənistanın işğalçılıq siyasəti və Ermənistanın dövlət tərəzmi siyasəti bu günləri regionun özündə, Qafqaz regionunun özündə çox ciddi bir təhlükə mənbəyi kimi mövcuddur. Və ümumiyyətlə, nə qədər ki, Ermənistanın təcavüzünə son qoyulmayıb, təbii ki, Qafqazda sülhdən, sabitlikdən söhbət gedə bilməz. Və bu reallıq fonunda, Azərbaycan dövlətinin ölkə prezidentinin siyasəti onunla bağlıdır ki, elə edək ki, bu region bir sabit regiona çevrilsin. Elə edək ki, bu regiondan dünyaya bir sabitlik, əmnamanlıq, sülh ixrac edilsin. Bakı Dövlət Universitetinin Qafqaz Xalqları Kafedrasının müdiri İradə Hüseynovanın sözlərinə görə, Azərbaycan Qafqaz xalqları üçün bir nümunəyə çevrilib. Bölgədə təhdidlərin olmasına rəğmən ölkə multikulturalizm siyasəti həyata keçirir. Bu da Azərbaycanda müxtəlif xalqların sülh şəraitində birgə yaşamasından xəbər verir. Artıq multikulturalizmin bir Azərbaycan modeli yaranıbdır ki, həmin o təhlükələrə, təhdidlərə rəğmən bu günləri bu siyasət həyata keçirilir. Yəni insanın hər hansı bir irqindən, tutduğu vəzifəsindən, milliyyətindən, dini baxışlarından asılı olmayaraq hər bir insan üçün Azərbaycanda münbit şərait yaradılıb ki, o hər zaman hər tərəfli inkişaf edə bilsin. Bu da çox gözəl bir dünya siyasəti üçün, dünya ölkələri üçün yaranmış bir modeldir. Qafqazda mövcud problemlər və onların həlli məsələsi Qafqaz böyük sarsıntılar şəraitində, tarixi təcrübə, müasir dövr və perspektivlər mövzusunda Respublika Elmi Nəzəri Konfransında müzakirə edildi. Tədbirdə 100-dən çox alim və tədqiqatçı iştirak edib. Qafqaz regionunun əhəmiyyəti xeyli artmışdır və o ənənəvi olaraq qədim dövrlərdən, orta əsrlərdən, yeni dövrdən indi də müəyyən rəqabət arenasına çevrilmişdir. Həm böyük dövlətlərin, həm regionda gedən hansısa siyasi çəkişmələrin mərkəzində dayanan bir regiondur. Problemlərdən və sarsıntılardan çıxış yollarını göstərmək bizim alimlərin əsas vəzifələrindən biridir. Çünki Azərbaycan da Qafqazın aparıcı dövlətidir. Qafqazın bütün problemləri Azərbaycandan da yan keçmir. Ona görə də biz öz tariximizi də, öz perspektivlərimizi də görməliyik. Azərbaycan və Dağlıq Qarabağ münaqişəsi, eləcə də Gürcüstanda olan münaqişələrlə bağlı kifayətlər məruzələr var, yəni 10-a qədər məruzə var və bu məruzələr dinləniləcəkdir və eləcə də həmin məruzələrin təkcə Azərbaycan elmi ictimaiyyətinə töhfəsi yox, eləcə də bir praktik əhəmiyyəti vardır. Çünki bugün həllini gözləyən həmin münaqişələrlə bağlı edilən çıxışlar həmin münaqişələrin həll olunması istiqamətində də müəyyən qədər fikir formalaşdıra bilər. Konfransda Qafqaz ölkələrinin daxili ictimai-siyasi şəraiti, Qafqazda münaqişələr, ərazi iddiaları və işğallarla bağlı geniş müzakirələr aparıldı. Erməni terroru, erməni təşkilatlarının Gürcüstan, İran və Rusiya əleyhinə fəaliyyətləri və digər problemlərə dair məruzələr dinlənildi. Orxan Məmmədov, Əli Surxayoğlu, CBC.